Azad olunmuş ərazilərdə yeni infrastruktur layihələrinin icra edilməsi ilə Azərbaycan regional hava şəvridir. Yeni təmayüllə qoyulan Horadiz-Ağbənd dəmir yolu xətti bütövlükdə regionda nəqliyyat və logistikanın inkişafı üçün yeni mərhələ olacaq. Uzunluğu 100 kilometr olacaq dəmir yolu xətti bir tərəfdən Azərbaycan vətəndaşlarımızın işğaldan azad olmuş ərazilərimizə bərpa və yerindən qurmadan sonra gediş və gəlişinin təmir olunmasına alternativ nəqliyyat xidmətlərinin təklif olunmasını imkan verəcək. Eyni zamanda Naxtəvan dəhlizinə inteqrasiya olunacaq. Nəzərə alsaq ki, dəhlizin özü bütövlükdə şərtlə nəqliyyat dəhlizinin inteqrasiya olunacaq. Birsona xəbər verir ki, bu bir tərəfdən həm ölkədə ölk ölkə daxilində, beləcə də Azərbaycan üzərindən daşınan Həm bienəha yüklərin, o cümlədən sən işlərinin sayının artmasına imkan verəcək. Azərbaycan üçün beynəlxalq yük daşımalar növbəti mərhələdə qeyri neft sektorunda prioritet sahələrdən biridir. Artıq azad olunmuş ərazilərdə dəmir yol infrastrukturunun qurulması da imkan verəcək ki, ölkə yük daşımalardan daha çox gəlir əldə etsin. Nasuvan muxtarəsi bu xəsə ilə dərizin açılması və dəmir yol şəbəkəsinin inteqrasiyası imkan verəcək ki, Ə, Azərbaycan iş adamları, lise və dövlət rəsmiləri, Naxtəvan Muxtar Respublikası bazarına verəcək Naxtəvan üzərindən ə, Türkiyə və o cümlədən Türkiyə zərrənin Avropaya çıxara bilsinlər. Ə, bu kərtdən şərqə və beləcə də şərqdən qərbə ə, da, Azərbaycan üzərindən üzərindən daşılan yüklərin həcminin artmasına imkan verəcək. Bu baxımdan azad olunan ərazilərdə həyata keçirilən infrastruktur layihələri iqtisadiyyatın uzunmüddətli dayanıqlığı üçün baza yaradır, həm də qeyri neft ixracatını artırmaqla ölkəyə daha çox valyutanın daxil olmasını təmin edir.